Beşinci elementdə Xəyyam Nisanov. Ən əsası odur ki, mənim sevdiyim bir peşəm var. Bir çox ölkədə evim var. Bu artıq sizin verişinizə heç yaraşan bir sual deyir, dostlar. Xəyyam Moskva toylarında monopoliya yaradıb. Azərbaycan əsrli iş adamı Qod Nisanov sənin əmindir. Mən hal-hazırda çalışıram, belə deyim ki, məndən danışsınlar. Bu axşam saat 23:40-da. Aygün Kazımova yoxsa Röya? Fuck.